Əlahəttə ümumqoşun ordunun artilleriya bölmələri şərti düşmənin planını və pərakəndə hədəflərini məhv edib. Müdafiə Nazirliyinin məlumatına görə təlimlərin keçirilməsində məqsəd döyüş vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Əlahiddə ümumqoşun ordunun 2024-cü il üçün hazırlıq planına uyğun olaraq artilleriya bölmələri ilə nümunəvi döyüş atışlı taktiki təlim keçirilib. Təlimin planına əsasən bölmələr atış mövqələrinin tutulması, artilleriya silah sistemlərinin döyüş tətbiqinə hazırlanması və digər tapşırıqlar üzrə fəaliyyətləri yerinə yetiriblər. Real döyüş şəraitinə uyğun keçirilən təlimdə artilleriya bölmələri şərti düşmənin planını və plandan kənar hədəflərini aşkar edərək sərras atəşlərlə məhv edib. Təlimin keçirilməsində əsas diqqət atəş dəstək qrup komandirlərinin və nizamlayıcıların hədəflərinin koordinatlarını dəqiq müəyyən etməsi, məsafələrin və bucaqların düzgün ölçülməsi, eləcə də atəşin idarə edilməsi zamanı funksional vəzifələrin praktiki icrasına və döyüş vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib.